Bu şehir uşaqlıq həsrəti ilə yaşayanlara gəlsin. Necə əzilmişəm, necə solmuşam, necə də incirən, küsən olmuşam. Saçlarım ağarım, yaşad olmuşam. Qayıt uşaqlığım, qayıt geriyə. Başım qocalıqla qarışmır axı. Ürəyim bu işlə barışmır axı. Bu ruha, bu bədən yaraşmır axı. Qayıt uşaqlığım, qayıt geriyə. Hələ neçə arzum çiçə qaçmayıb. Neçəsi pərvazdır, hələ uçmayıb. Çoxu ayaq açıb, hələ qaçmayıb. Qayıt uşaqlığım, qayıt geriyə. Qayıt uşaqlığım, qayıt geriyə.